Hələ 2020-ci il 27 sentyabrda böyük təxribata əl atan haylar cəmi 44 gün ərzində fəlakətlə qarşılaşdılar. Yenilməz Azərbaycan ordusu döyüş meydanını futbol meydançası ilə səhv salan düşmənlərə qulaq burması verməklə yerini və meydanını göstərdi. Sarsıdıcı və dəqiq zərbələrin təsirindən işğal etdikləri Azərbaycan torpaqlarında ermənilərin hayına, 30 il əvvəl elə o torpaqlarda erməni vəhşiliyi ilə öldürülən körpələrin paç və təmiz ruhları cavab verildi. Yaşatdığını yaşamasan, yaradan öldürməz deyə. Əslində, bu mesaj təkcə ermənilər üçün yox, onları təxribata sürükləyən havadarlar üçün də böyük dərs olmalı idi. Amma, amması qədər əmmalı olan sentyabr ayı görünür ermənilər üçün təqvimə, fəlakət və təxribat ayı kimi düşüb. Çünki vətən müharibəsində kapitulyasiya üçün yalvaranlar 12 sentyabr 2022-ci ildə Azərbaycan Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində növbət dəfə geniş miqyaslı təxribata əl atdı. Azərbaycan ordusunun həyata keçirdiyi qətiyyətli cavab tədbirləri zamanı Ermənistan silahlı birləşmələrinin 450 nəfərədək canlı qüvvəsi məhv edildi. 300 ədək hərbiçisi yaralandı. Bu, bir daha Azərbaycan ordusunun gücünü hər kəsə, dosta da, düşmənə də göstərdi. Bu, həm də Cənubi Qafqazda ən elit ordunun məhz Azərbaycan ordusu olduğunu bir daha nümayiş etdirdi. Hər təxribatlarında darmadağın olan başsızlar sanki öz qanlarında boğulmaq üçün darıxırlar. Ötən ilin bu günlərində təkrar dəmir yumruğu dadaraq növbəti dəfə rüsvay oldular. Qısa müddətli olsa da tarixə sentyabr döyüşləri kimi düşən döyüşdə Azərbaycan erməni təxribatına anında layiqli cavab verdi. Bizə qarşı edilən, istənilən təxribat cavabsız qalmır. Hər bir təxribata layiqli cavab verilir. İstər hərbi cavab, istər siyasi cavab. Bugün Azərbaycan o ölkələrdəndir ki, öz müqəddəratını özü müəyyən edir. Heç kimdən asılı deyil və olmayacaq. Öz sözünü açıq deyir və müstəqil siyasət aparır. Düşmənin sentyabr təxribatında 53 döyüş mövqeyi məhv edildi. Xeyli sayda strateji yüksəklik nəzarətə götürüldü. Yəni, Ermənistan yenə də heç nə nail olmadan geri çəkilməyə məcbur edildi. Azərbaycanın hər bir şəhidinin qisası qətiyyətlə alındı. Onların qanı yerdə qalmadı. Barbarlar bir daha sübut etdi ki, Ermənistan sülh istəmir. Həmçinin o da aydın oldu ki, Ermənistan hakimiyyəti xarici təsir dairələrinin əlində oyuncaqdır və bölgədə sülh olmasını istəməyən güclərin diktəsi ilə hərəkət edir. Düşmənin sentyabr təxribatında şəhidlərimiz də oldu. Amma bu, Azərbaycan ordusunun əzmini qıra bilmədi. Çünki bizdə qisas qiyamətə qalmır. Hər bir qəhrəman şəhidimizin qisası anında alınır. Son 2 il yarım ərzində bir neçə dəfə biz məcbur olub Ermənistan tərəfinə öz gücümüzü göstərmişik. Birinci, onların hərbi təxribatlarına cavab olaraq, İkinci, onlara bir siqnal göndərmişik ki, özlərini yaxşı aparmasalar, öz imzasına hörmət etməsələr, nəticə onlar üçün acınacaqlı olacaq. Yenə sentyabr ayıdır. Yenə Ermənistan silahlı birləşmələrinin törtöküntüləri təxribata əl atmağa çalışır. Amma unutduqları bir məqam var. Sizin təxribatınıza qarşı bizim cavabımız çox sərt olacaq. Kamil Eldaroğlu, ASTV Xəbər.